dur usta buradan. Eh, səviyyəsiz. İtodu uxşuyuri. İyrənc. Qarabağlar gözəl olur da. Çox sağ olun. Gəlin. Sən ağzının danışığın bilmir. Mədəniyyət yoxdur, Quran haqqı. Səsim gəlmir. Məzələnsən. Gəlir səsim. Axşamınız xeyir. Hə, lap yaxşı. Qapı döyürsə avtomatik çıxacaq. Hə, lap yaxşı. Çox sağ olun, lap yaxşı. Direkti də bağlayan canlarını paylaşa bilmirəm. Uf. İynən aydı. Ha, çox sağ olun, Axçıvan. Salam, ekran tıklayıq, aktivliyə olsun. Söhbət edin, kimlər hansısa bürcündəndir? Buğa bürcündə olanlar əllərin qaldırsın. Kim buğa bürcündəndir? Hər kəs bürcün yatsa, o xatan. Hiç sevməm. Çox salmışsan. Necə sərəyha, sağ olun. Belə bir işlər, buğa, o Buğa kim idi? Fuad Buğadı, Oğlak Ayda. Musa teşekkürler. Dolça Qazaklı, okey. Tərəzi, Dolça. Buğa Buxer, Xərçeng. Kim bürclər haqqında yorumlaya bilir? Maraqlıdır, buğa bürcü hansı bürclərinə yola gedir? Mən də buğayam, buğa bürcü olanlar ən qaldırsın. Sən bir dən oxlayır ki, bir dən ox atır. Əkizlər bürcü, aha. Hər kəs bürcünü yazsın. Əslində özüm hanımdan qalmaq istəyərdim. Sadəcə ət dökən adamlar var burada. Onun xası oldum. Bay bay, Samir. Maya, bəli, Maya. Əkizlər. Xeyrə qarşı, sağ salamat. Neçəsi? Mayın 21-i. Evet, Azərbaycanlıyım. Salam Toğrul. Sən kimsən? Hə, ekran tıklayaq, buğa bürcü. Ələ gəlin, sizə fal baxacağım. Bir dənə gözəl fal baxıram. Peki, kahve dəmliyim. Ha, bir gözə baxıram. Aydı, baxım sənə. Çox gözəl baxıram. Roma, hardan çıxdın? Jeton qarşılı, əlbəttə ki, jeton qarşılı baxıram. Elə belə fal baxarlar. Yəni görüm, cevzəmi tapıram. Şir atın baxım sizə. Şir atın sizə qəşən fal baxım. Super bir fal baxıram. Dost kimi yox, bu diri falçılar nəzir verməmiş baxır. Nəzirsiz baxa bilmirəm. Mənki də elə bir şey. Şirsiz baxa bilmirəm.
Bir dənə mama mənə bax gəlmişsən. Yo, dəstək olun ki 100 ən az 100 jeton qarşılığında baxıram. Özə genetikada, genlərimizdən gəlir, genetika neymiş? Genlərimizdən gəlir. Mənim anamın nənəsi falbaxan olub, gücünü suya baxıb deyirmiş. Bir dənə gözəl baxıram. Şirə hardan da elə şir elə qızlar dolur da. Şir elə qızlar atılardı. Merhaba şəkərim. Yağış yağır. Üzümün nuruna görə baxın mənim. Yaxır atdım şir adamı. Yiyir. Bu söhbət düzü gərək uyğun gəlməli. Günahdır falan. Sənə bir gözəl günah işləyirəm. Olsa sənə ürəksən, ürəyimsən, ayda, ürəyimsən, çox sağ ol. Burada alma olmur, yox sənə qurbandır. Burada alma olmur. Ala bilmirsinizsə, eybi yox. Mənə bir dənə deyin görün, bu şirin qiyməti nə qədərdir? Kart hesabımı deyim, atın ora. Problem yoxdur, şir göndərmiş kimi varsınız. Valla olmur, qar talmış. Tamam de. Ər axtarırsan. Ər kimin sevgilisi ona üz vermir, dənə düz qof edirəm, bir dənə ona dua oxuyuram, üfləyirəm, so. Bizim evdə başıda 6 şir var, divanın üstündə də. Hələ sizin evdə o şir varsa, yatma düşdü o mişka şirlər, oyuncaq şirlər. Mənə lazımdır üfləmə. Həri, ayda nə dərdim var, danış biraz üfləyim. Çək at, mişik, çək at. Bilirsən hansı şirlər deyil. O uşaq vaxtı zad olurdu, bir hara gedirdim. Hamının evdə divanın başında şir olurdum. Yeni ayrılmışam. Sevgilindən. Görüm Roman, mamalar kimi yüz tüpü. Ah, nəvələrim. Oynadır. Ekrana üfürmə hamımıza gedəcək. Abi deyil. Nə deyirdi mənə qız düz qoşda? Şir qarşılığında. Sevgilimin adını deyə ayı da həll edəcəm. Mənim idatam. Prost mənə kəsəm var. Hə, o kəsə də böyük bir şeydir. Mən yəni o...